Orada gittim. Bana diyor ki sen senatında yazılmıyor. İkinci dereceli telaffuz çalışmamazlığı. Ama bende yazılıp kağıt senetin içinde de gönderilen. Kanalımıza müraciət edən şikayetçi Mahmud Əhmədov bildirir ki, asma bronxit xəstəsidir və buna görə də 3 ildir ki, çalışa bilmir. Şikayetçi əlavə edir ki, buna baxmayaraq onun təqaüd alması üçün düzgün həkim baxışı keçirilmir. Vətəndaş bununla bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq heç bir nəticə görmüyüb. Şikayetçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir və ona yardım edilməsini xahiş edir. Asmayan. Mənim sənə iki dəfə arzgərin üstündə yatmışam. 4-5 dəfə müayinədən keçmişəm. Mərkəzi klinik xəstəxanada olmuşam iki dəfə. Sənədlərimi poliklinikə göndərir. İmtina gəlib bana üçündədir. Üçündədir yazır ki, səbəb, əlavə müalicəyə ehtiyac olması, ətraflı stasyonlar şəraitdə müalicənin davam etməsi məsləhət görünür. Üçündədir belə yazıb. Amma məndə qarışıq asma, bronxial asma, qarışıq formada nəzarət olunmayan, ağır deşikli, kroniki, obstruktiv, ağciyər xəstəliyi, tələffüz çatışmamazlığı, ikinci dərəcə, qarışıq tipli kəskin ventilyasiya pozğunluğu. Bu məndə yazılıb, əsas da budur. Orada getdim, bana deyir ki, sən sənətində yazılmıyor, ikinci dərəcəli tələffüz çatışmamazlığı. Ama bende yazılıb, kağıt sənətin içinde de gönderilen. Ağciyərin üstü indi bağlıdır. Məni oradan gönderir öz Səbai rayon vitekine. Gəlirəm ora dost mərkəzinə. Orada deyir ki, bana bizden səlahiyyət alınıb, mərkəz baxır bu işe. Həqiqətən də mərkəz baxır. Çünkü mən orada çok gedib gəlirəm. Bütün rayonlardan oraya gəlirlər. Orada da hamının sənətinə şəhər də bırakmırlar. Mətanət xanım imtina yazır. Neçə dəfədir? Bir dəfə də özümlə görüş aldım. İmkan vermədi, mən danışam. Dedi, get, müalicəyə ihtiyacım var. Orada həkim var. Onun yanına getdim. O yoxladı içəridə. Dedi, sən çox pis gündəsən, amma əvvəlki devir deyil, biz sənə rəy yazaq. Mətanət xanımın rəyi olmasa, biz heç nə yaza bilmərik. Bu belə Mətanət xanım da yaxın qoymur. Mətanət xanım da yaxın qoymur, imtina yazır. Mən neynə məliyim, xahiş edirəm mənə köməklik göstərəsiniz. Oranın müdürü Cavit müəllimə də ərzə yazmışam, izahat yazmışam. Dövlət tip sosial ekspertiza və reabilitasiya agentliyi idarəsinə, heyətinin sədrinə. Mətanət xanım o da heç. Mətanət xanım üçün o da heç kimdir. Nazirliyə yazıram, oraya göndərirlər. Hara yazmışam, oraya göndərirlər. Yazdığım məktubların da cavabı yoxdur. 3 ildir mən işləmirəm. 190 manatı da vermirlər. Mən nə etməliyəm, necə dolanmalıyam? İşə də götürmürlər. Xahiş edirəm, mənə köməklik göstərəsiniz.